Universitetin ictimai sosial təbliğatını artırmaq məqsədi ilə Tələbə Həmkarlar İttifaqı Komitəsinin müavini Şahmar Rəfli tərəfindən Azmi Arsaki yaradılmışdır. Bizə və tələbələrə göstərdiyi dəstəyə bir mənalı qalmayaraq, Azmür Az saytını universitetin ictimai sosial təbliğatında göstərdiyi xidmətinə görə tətbiq edirik. Tətbiq etmək üçün səhnəyə Universitet Şəhərcinin direktoru Akşin müəllim Kərimovu dəvət edirik.